Assalamu aleykum və rəhmətullah. Gördüyünüz kimi inşallah bura qurtarmışam, keçmişəm ora. Deməyim odur ki, bu bəzi ev sahibləri var ha. Söhbət bu ev sahibindən söhbət getmir ha. Yəni bax, bəzi o kaprizli müştərilər var. Deyir, "Ay usta, iş niyə getmir?" Amma bu iş getməzdə xırda-xırda para işlərdir. Dizaynerə uyğun işləmək lazımdır. Nə bilim, orada zamok at, buradan zamok at, onu bağla, bunu bağla, pərdəni tik, zibildə onu tik, bunu tik. İş gedir. Yəni bu ev sahibinə qətiyyən sözüm yoxdur. Ha. Bu ev sahibi əlhamdülillah yaxşıdır. Yəni o kaprizli müştərilər var, deyir, "Ay usta, iş getmir eləmsən." Getməzdə xırda-xırda işlərdir. Hamısı bax bundan kəs, doğra, bunu tik, sonra buradan biri tik. Sonra onu bağla. Bunun hamısı da eyni belə patolog gedəcək. Amma vaxt gedəcək də, vaxt itkisi çoxdur. Adam neynəsin? Allah Taala yaxşı müştəriləri, yaxşı ev sahibləri qorusun. Amin. Olmayanlara da Allah Taala ev nəsib etsin. İnşallah.